Hörmətli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Super təmirli mənzilimiz satışa çıxıb. Mənzilimiz yerləşir Yeni Yasamalın mərkəzində, Bravo marketin yanında. Bu mənzilimizin yataq otağıdır. Gördüyünüz kimi yerlər istipoldur əziz izləyicilərim. Mənzilimizin sanitar qovşağı və hamam hissəsi. Mənzilimiz çox təcili satılır. 19 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Mənzilimizin mətbəx hissəsi, önündə balkon mövcuddur. Gün düşən mənzildir. Orta blokdur, qaz su işıq daimidir. Mənzilimizin istilik sistemi kombidir. Yerlər hamısı istipoldur. Qanuni 3 otaqdır. 120 kvadratdır. Mənzilimizin qonaq otağı geniş planda göstərim sizlərə. Buradan da çıxış var mənzilimizin balkon hissəsinə. 19 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Qanuni 3 otaq, 120 kvadrat. Mənzilimiz təcili satılır. Mənzilimizin yataq otağı. Mənzilimizin start qiyməti 235 mindir. Real alıcılarımız olarsa indirim olunacaq. Mənzilimizin ikinci balkon hissəsi. Mənzilə baxış keçirmək istəsəniz, açar məndədir. Səhifədə nömrəm var. Əlaqə saxlayıb gəlib baxa bilərsiniz.